Xarici Kiv nümayəndələri Füzuliyə səfər edib. 20-yə yaxın əcnəbi jurnalist burada tikilməkdə olan beynəlxalq aeroportun inşaat sahəsində olublar. Jurnalistlərə tikinti ilə bağlı məlumat verilib. Daha sonra isə media nümayəndələri Füzulidən Şuşaya çəkilən Zəfər yolunun tikintisi ilə tanış olublar. Yarımstansiyada azad olunmuş ərazilərin elektriklə bərpa işlərinin gedişatını izləyiblər. Bu benim Azərbaycana 3-cü gelişim. Buradaki şu anda kurtarılan bölgelerdeki çalışmaları bir gazeteci olarak takip ediyor olmak gerçekten benim için önemli. Çok kısa sürede çok güzel çalışmalar yapılmış. Biraz önce de askeri yetkililerden Füzuli'deki bölgelerin 8 ay içerisinde mayından temizleneceğini öğrendik. Tabii genel anlamdaki temizlenme herhalde 10 yıl içerisinde yapılacakmış. Şimdi de burada bir havaalanı çalışması var. Gördüğümüz kadarıyla bütün çalışmalar hızla devam ediyor. Burada bulunmaktan çok memnunum, bu gelişmelere şahit olmaktan. Hərbi əməliyyatlar bitən kimi iş başlayıb. İnfrastruktur bərpa edilir. Minalar təmizlənir. Hər yerdə planlı iş getdiyi görünür. Bu isə o deməkdir ki, bölgədə həyatı yenidən canlandırmaq arzusu var. Bərpa işlərinin kifayət qədər sürətli aparıldığını deyən xarici jurnalistlər gördükləri dağıntıların erməni vəhşiliyinin miqyasından da təsirləniblər. Azərbaycanın bu savaştan daha güçlü bir şekilde çıktığını gördük. Qarabağ yeniden inşa ediyor. Qarabağda elektrik santrali şu an Zafer yolunun yapımındayız. Yani Azərbaycan Qarabağ yeniden ihya ediyor. Seneye geldiğimizde artık buraları daha rahat bir şekilde ve İstediğimiz gibi gezebileceğiz. Yalnız gördüğümüz çok üzüldüğümüz şeyler var. 29 yıl kullanılmayan verimli araziler. Azerbaycan halkının evlerinin, köylerinin yıkılmış, harap olmuş durumları. Bunlar bizi gerçekten çok üzdü. Позавчера мы были в Агдаме. Sırağa gün Ağdam'da olduq, boş bir şəhər, hər yer dağılıb, yalnız məscid qalıb, bizimlə köçkünlər də gəlib. Çox təsirli anlardı, 30 ildir görmədikləri torpaqlardadılar, yenidən. Burada bizə dedilər ki, aeroport tikilir, yol çəkilir, bütün bunların bu qədər tez baş verməsi, tez bir vaxtda planlaşdırılması məni heyrətləndirir. Hər yerdə texnika işləyir, tikinti gedir. Füzulidən sonra isə əcnəbi jurnalistlər Xocavəndin Tağlar kəndində olub. Fevralın 24-dündən davam edən səfər çərçivəsində media nümayəndələri Laçın və Ağdama da baş çəkiblər.